Rəhman, hər vaxtınız xeyir olsun. Bəli, sənin də vurğuladığın kimi Amerika Birləşmiş Ştatları, Fransa eləcə də Almanya'nın səlahiyyətli nümayəndələri Azərbaycan Xarici İşlər Nazirliyinə çağırılıblar. Bunun isə səbəbi məhz onlar Abzas Media adlanan xəbər portalını qeyri-qanuni formada, qanunsuz formada maliyyələşdirilməsidir və buna görə də Azərbaycan Xarici İşlər Nazirliyinə həmin səlahiyyətli nümayəndələr çağırılaraq ayrı-ayrılıqda onlarla söhbətlər aparılıb və etirazlar bildirilib, iradlar bildirilib ki, məhz Azərbaycan qanunvericiliyinə əsasən bu pozuntu deməkdir. Çünki media haqqında Azərbaycan Respublikasının qanunvericiliyində bildirilir ki, məhz xarici ölkələr yerli medialara maliyyə dəstəyi etməməlidirlər. Bu qanuna ziddir. Ancaq onlar Fransa, Almanya, eləcə də Amerika Birləşmiş Ştatlarının nümayəndələri məhz bu yola əl ataraq, eləcə də Amerika Birləşmiş Ştatlarının digər bəzi təşkilatları da var ki, məhz onlar da qanunsuz yolla Azərbaycana qarşı maliyyə dəstəyini transfer ediblər və bu da ziddi və qanunu pozuntu deməkdir. Eyni zamanda Viyana konvensiyasından da zidd olaraq qiymətləndirilib və qeyd olunub ki, Azərbaycanın daxili işlərinə qarışılmamalıdır. Bu, Azərbaycan Xarici İşlər Nazirliyinin bəyanatında, eləcə də çağırış zamanı, söhbətlər zamanı qeyd olunub ki, məhz Azərbaycanın daxili siyasətinə, daxili işlərinə heç kəs qarışa bilməz. Xarici ölkələr bu yollara əl atdığı təqdirdə Azərbaycandan dərhal adekvat tədbirləri, cavab tədbirləri görüləcək deyə həmin görüşdə vurğulanıb. Bir daha xatırladım ki, məhz Abzas Media adlı xəbər portalını qeyri-qanuni formada maliyyələşdirmə dəstəyi yardım kimi göstərib Amerika Birləşmiş Ştatları, Fransa eləcə də Almanya və buna görə də Azərbaycan Xarici İşlər Nazirliyi etiraz bildirib və həmin səlahiyyətli nümayəndələri Azərbaycan Xarici İşlər Nazirliyinə dəvət ediblər və onlarla ayrı-ayrılıqda söhbətlər aparılıb və etirazlar bildirilib.